Oba köçüyüb yurdu qalıb. Şamaxının Acıdərə kəndində vəziyyət bu məsəldəki kimidir. Kətdə bir neçə ev olsa da yalnız bu evdə yaşayış var. O da cəmi bir nəfər. Alın Əhmətov Acıdərənin tək sakinidir. Bu vaxtda kətdə tək yaşayıram. Yəni, heç bir adam yoxdur. Çətin olur, əlbət ki, çətin olur. Təkcə özün gəlirsən və heyvan qaraya baxırsan, nə bilim, öz çayı, çöləcü, yəni ancaq tənha qalırsan da. Pirsat çayının sahillərində yerləşən kənd ötən əsrin 70-ci illərində salınıb. Kəndin ərazisi dağlıq və düzənlikdən ibarətdir. Buranın köçəri həyat sürən sakinləri bir müddətdən sonra yerlərini dəyişiblər. Heyvandarlıq üçün olduqca əlverişli olan bu torpaqların tək sakini Alı kişi isə artıq 7 ildir ki, burada tənha ömür sürür. İnsan olmağı, qonşu olmağın kimi istəməz. Qonşu olmağı yaxşı şeydir, istərdim. Qonşu olsun, gediş-gəliş olsun. Sən bir yerə gedəndə o baxsın, heyvana, qarıya. Kənddə olan tək insan Alı kişi olsa da tək canlı o deyil. Südü, qatığı, pendiri, əti ilə dolandığı qoyunları və o qoyunlara göz dikən çöl canavarları var. Hə, bir də o qoyunlarını canavarlardan qoruyan çoban itləri. Canavarlar imkan vermir. 5-i, 6-sı, 7-si birdən gəlir. Hücum edir qoyuna, 2-sin birdən yararlayır, 3-sin birdən yararlayır. Birini elə yeyir, itlərimiz möhkəm olmasa, özümüz də yerlər. Üç övladı olan Alı kişinin ailəsi ayda bir dəfə onu ziyarətə gəlir. Lakin bütün çətinliklərə baxmayaraq, o burada özünü xoşbəxt hiss edir. Ailə gəlir, çörəyi bişirir, yeməyi bişirir, ondan sonra heyvanlara baxırlar, kömək edirlər, sonra gedirlər. Elə bil ki, yenə qalırıq təkcə, tənhalıq da təkcə qalmaq. Elə bu tənhalıqdan xilas olmaq üçün Alı kişi arzulur ki, Acıdərədə işıq gələn evlərin sayı artsın. Qalan ömrünü qonşuları, qohumları ilə birgə yaşasın. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.